Salam, axşamınız xeyir olsun, efirdə xəbərimiz vardı. Yoxdur, gəlmir, tapılmır. Bunlar son vaxtlar apteklərdə alıcılara əczaçılar tərəfindən verilən cavablardır. Xüsusilə uşaqlar üçün istifadə edilən qızdırma dərmanlarını tapmaq müşkülə çevrilib. Kəskin respirator viruslarının yayıldığı bu vaxtda narahat olan da təbii ki, valideynlərdir. Əczaçılar isə həkimlərin təyin etdiyi həmin dərmanın yerinə əvəzləyicilər təklif edir. Bu isə bir çox hallarda tələb olunan dərmanı əvəz etmir. Bəs mövcud vəziyyət nə ilə əlaqədərdir? Əməkdaşlarımız mövzunu araşdırıb. Qızdırma dərmanı yoxdur. Biz əsas Nurofen dərmanı istifadə edirik, stropunu. Yəni, apteklərə gedirsən, heç bir dərman yoxdur. Plusda qiymətlər aşırı dərəcədə qalxıbdır. Lazım olan dərman aptekdə tapmaq olmur. Yəni, bundan qabaq qohumumuzun uşaq xəstəydi, qızdırma dərmanı tapılmırdı. Yəni, daha bunun artıq nə deyə bilərəm ki? Son günlər apteklərdə bəzi dərmanları tapmaq necə deyərlər müşkülə çevrilib. Xəstələrin işini çətinləşdirən bu kimi hal özünü daha çox uşaqlar üçün nəzərdə tutulan qızdırma dərmanlarında göstərir. Əczaçılar isə söz gedən dərmanların olmamasını müxtəlif cür izah edirlər. Depoda bəli, olan problemdir. Yəni az-az yadır. İndi bir nəfər, iki nəfər hamısına çatmır da. Yəni ümumi tələbat çoxdur. Son vaxtlar qıtlıq olur. Yəni arada verirlər limitlə, bir gündən bir verirlər. Olur ki, gəlmirdi. İndi hal-hazırda bugündən etibarən depolara verilir. Yenə də limit olaraq verilir. Tapılmayan dərmanlarla bərabər qiymətlərin artması da insanları narahat edən mövzulardandır. Antinhisar və İstihlak Bazarına Nəzarət Xidmətinin rəis müavini Elnur Bağırov isə qiymət manipulyasiyasının qarşısını aldıqlarını və qiymətləri tənzimlədiklərini deyib. Azərbaycan Respublikasında dərman vasitələrinin qiymətləri tənzimlənir. Tarif qiymət siyasəti, tarif qiymət şurası tərəfindən və burada bəlli bir tənzimləmə prosesi var. Qiymətlər tənzimlənən şəraitdə rəqabət əksər hallarda olmur və qiymət manipulyasiyası halları azalmış olur. Dərmanların ölkəyə gətirilməsi və satışını həyata keçirən şirkətlərlə də məsələyə aydınlıq gətirməyə çalışdıq. Dərmanların idxalı ilə məşğul olan şirkətlərdən bildirildi ki, qıtlığın əsas səbəbi bu kimi preparatların ölkəmizə limitli şəkildə gəlməsidir. Bu isə bir daha ölkəmizdə dərman istehsalının nə qədər vacib olduğunu daha da aktuallaşdırır. Sağlam yaşamaq üçün düzgün qidalanma da vacibdir. Bunun üçün məhsulun təmiz şəraitdə saxlanması da bir o qədər əhəmiyyətlidir. Digər qanunsuz ticarətlə məşğul olanlar bu qida zəncirini görməzdən gəlir. Düzdür, burada istehlakçı məsuliyyəti də önə çıxır. Gəncədə ərzaq məhsullarını harda necə gəldi satanlara qarşı reyd başlanıb. Hüquq mühafizə əməkdaşları hansı tədbirlər görüb? Ümumiyyətlə, bu hallara nə vaxt son qoyulacaq? Sıradakı sujet bu barədədir. Meyvə, tərəvəz, ağartı məhsulları, bütün bunlar yol kənarında piyadaların hərəkət etdiyi səkilərə düzülüb. Gediş-gəlişə mani olan və antisanitar vəziyyət yaradan küçə ticarətinin qarşısını almaq üçün polis reyd təşkil edib. Qanunsuzluğa yol verən satıcılarla maarifləndirici söhbətlər aparıldı. Satıcılar isə öz əməllərinə belə haqq qazandırdılar. Bura arendə verdik, verici keçirək, ona görə də onlara baxarıq. Biz də burada yəni şey döyməsi alıver olmuş. Pəmbə eşiyə tökməyəndə səhər girən olmur. Çünki ona görə ki, başqa yerlərdə, obyekt olmayan yerlərdə gətirib mal satır. Səkilərdə maşın yolunun kənarında satılan məhsullar piyadaların hərəkətinə mani olmaqla yanaşı, həm də natəmizlik yaradır. Müxtəlif qutular, əlavə tullantılar yol kənarına atılır ki, bu da şəhərin görkəminə xələl gətirir. Əlbəttə ki, təmizlik lazımdır, gözəllik lazımdır. İnsanların yolunu kəsirlər, ayıbdır. Təmizlik hansı zamanda yaşayırıq ki? Əleyhinəm, çünki meyvə tərəvəzdir insanların gələcəyinə, uşaqların böyüməsinə, hamısına ziyanlıq edir. Yəni, tozun qonmasıdır, hər şey belə olmasın. Qeyd edək ki, Gəncə Şəhər Baş Polis İdarəsi və onun tabeliyində olan qurumların əməkdaşları 2022-ci ildə keçirdikləri müvafiq tədbirlər nəticəsində 2500-ə yaxın şəxs barəsində qanunsuz olaraq küçə ticarəti ilə məşğul olduğuna görə məsuliyyətə cəlb olunub. Cari ilin yanvar ayında artıq 120-yə yaxın küçə ticarəti ilə məşğul olan şəxs barəsində protokol tərtib olunub. Bunlardan əlavə olaraq 80 nəfər şəxs barəsində isə şəhər ərazisində antisanitariya vəziyyət yaratdığına görə protokol tərtib olunub. Unutmayaq ki, xəstəliklərin geniş yayıldığı bir vaxtda tozun içindən alıb evimizə gətirdiyimiz istər geyim və yaxud uşaq oyuncaqları, istərsə də qidalar sağlamlığımıza mənfi təsir edə bilər.
Hürü Əliyeva, Tahirə Tağıyeva, Ramil Mehdi, İTV Xəbər. Göygöl rayonunun Quşqara kəndində mebel salonunda yanğın olub. Gecə saatlarında baş verən yanğın nəticəsində 2000 kvadrat metr sahəsi olan mağaza yanıb. Ona bitişik digər ticarət obyektləri yanğından mühafizə olunub. Mebel salonunun sahibi Gəncə sakini Pərviz Hacıyev yanğın nəticəsində ona 2 milyon manata yaxın ziyan dəydiyini açıqlayıb. Salonun içərisində olan bütün məhsullar yanaraq kül olub. İlkin ehtimala görə yanğın qəsdən törədilib. Faktla bağlı araşdırma davam edir. Lənkəranda bir gecədə iki kişi meydi tapılıb. Meydlərdən biri Lənkəran şəhərinin Heydər Əliyev prospektindəki evlərdən birində aşkarlanıb. Hadisə yerinə rayonun hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub. Meydə baxış zamanı onun 50 yaşlı Vüqar Novruzov olduğu müəyyən olunub. Yaxınları ondan 2-3 gün idi ki, xəbərsiz olduqlarını bildiriblər. Digər bir kişi meydi isə rayonun Vilvan kəndində yerli sakinlər tərəfindən aşkar edilib. Meydin İsmixan Əzimova məxsus olduğu müəyyən edilib. Ölən şəxsin bir neçə ildir tək yaşadığı bildirilir. Meyitlər Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Lənkəran rayon şöbəsinə təhvil verilib. Faktlarla bağlı araşdırma aparılır. Xəbərimiz vardan bu saat eləcə də bugünlük çatdıracağımız bunlardan ibarət idi. Mən sizinlə sağollaşıram. Efirimiz isə İTV Xəbərlə Günel Davud davam etdirəcək. Günel, salam. Hər vaxtınız xeyirli olsun, Aydın. Bu saatı olan əsas xəbərlərdən hansılar var? Aydın Daxili İşlər Nazirliyi İranın casus şəbəkəsinə qarşı əməliyyat keçirib və nəticədə 39 nəfər saxlanılıb. Digər bir maraqlı xəbərimiz isə ondan ibarətdir ki, Ermənistanın Xarici İşlər Nazirinin mavini müsahibəsi zamanı İranın Azərbaycan Silahlı Qüvvələri ilə bağlı kəşfiyyat məlumatları verdiyini açıqlayıb. Və digər bir xəbərimiz isə ondan ibarətdir ki, Aydın Naxçıvan-Türkiyə sərhədi açılıb və bu keçiddən yalnız Naxçıvan Muxtar Respublikasının vətəndaşları şəxsi avtomobilləri ilə keçə bilərlər. Avtobusların gediş-gəlişinə qoyulan qadağa isə hələ ki qüvvədə saxlanır. Həmçinin digər maraqlı xəbərlərimiz də var ki, bir qədər sonra təqdim edəcəm. Buyurun, sıra sizdə. Təşəkkür edirəm.